İran Dövlət Televiziyasının Üfüq kanalının qalmaqalla aparıcısı Hüseyn Hüseyninin işdən çıxarıldığı haqda xəbərlər yayılıb. Dün sabah az məlumat verir ki, bu haqda Azad İran YouTube kanalı xəbər yayıb. Qeyd olunub ki, bu haqda ilk dəfə xəbər verən Sepaha bağlı Tabnak saytı Hüseyninin aparıcısı olduğu Popüler Fələstin Vaxtı ilə verilişinin artıq başqa bir jurnalistə həvalə olunduğunu bildirərək yazıb. Bir neçə gün öncə Üfüq kanalının aparıcısı Hüseyn Hüseyni Azərbaycan Respublikasındakı bir qadın aparıcının uydurma fikirlərinə cavab olaraq sərt sözlər dilə gətirmişdi. Bir neçə gün keçdikdən sonra Üfüq kanalının proqramını başqa bir jurnalist aparıb və deyib ki, həmkarı məzuniyyətə çıxıb. Əlavə edək ki, anti-Azərbaycan və erməni-pərəst çıxışları ilə tanınan Bətnam İranlı ekspert Ehsan Mabəhədiyanın qonaq olduğu sözü gedən verilişdə aparıcı Azərbaycan jurnalistlərinin köhnə çıxışlarını paylaşaraq deyib. Azərbaycanlı aparıcı bilsin ki, İran istəsə tezliklə İslam Respublikasının televiziyasında Şimali Azərbaycanın hava xəbərlərini də yayımlaya bilər. Proqramın həmin hissələri bəzi İran saytlarında dərc edilib və Güney Azərbaycanlı milli fəalların etirazı ilə qarşılaşıb.